Ve aleyküm selam ve rahmetullahi ve barakatuh. Sual verilir. Allah sevgisiyle diğer sevgileri Neze təyin edə bilərik? Sualın cevabına geldik de. Elhamdülillahi ve Ve ala men la nebiyya ba'de amma ba'd. Değerli Müslümanlar, Allah sevgisi bu Allahı olan məhəbbət imanın şərtlərindəndir. Bir insanın müsəlman olduğunu bildirən əlamətlərindəndir. Allahı olan sevgi o qədər əhəmiyyətli və o qədər həssas nöqtədir ki, müşriklərin əksəriyyəti bu səbəbdən müşrik olmuşdurlar. Dəyərlı müsəlmanlar, gəlin biz bu məsələdə çox həssas olaq. Bu məsələ barəsində çox araşdırma aparaq. Hətta bir dərs, bir sual-cavabla deyil. Çünki bizim hər birimiz zaman-zaman bu məsələdə Allah'a şərik qoşuruq. İnanın ki, baxın indi bəzi nöqtələrə toxunacağıq və biz görəcəyik ki, Hər birimiz zaman-zaman Allaha şərik qoşuruq, xəbərimiz olmadan. Dəyərli müsəlmanlar, şirk məsələsində var açıq şirk. Açıq şirk nədir? Allahdan qeyrisinə dua etmək kimi, qurban kəsmək kimi, nəzir etmək kimi. Ki, yəni bu cür şeylər açıqdır, görünür. Elhamdülillah. Bizlər bu gün Şirkin bu növindən bəriyik uzağıq, elhamdülillah. Yəni heç bir müsəlmanı görməzsən ocağa gedir. Heç bir müsəlmanı görməzsən məzar qabağından dua etsin, nəzir etsin, ziyarətgahlara getsin. Müsəlmanlar belə şeylər etməzlər. Qurban kəsmirlər Allahdan qeyrisinə. Bu rahatdır. Bax bu bizim qəlbimizi rahatlıyır. İndi gəlin şirkin görünməyən tərəfi gizli olan tərəflərinə toxunaq. Bax onlardan biri də verilmiş bu sualdır. Mahəbbətdə şirk. Mahəbbətdə şirk ən qorxulu, ən qorxulu nöqtədir, dəyərlü müsəlmanlar. Baxın, Allahın sevgisi əvvələn sevgi özü iki növdür. Bir müsəlman üçün. Sevgi iki növdür müşrik üçün sevgi birdir. Sevgidir qəlbdə Allahı da sevir, müşrik. Allahı da sevir, Allahın dostlarını da sevir və digər halal şeyləri də sevir. Hamısını qəlbinə yerləşdirib e, və o müşriktir. Səbəbini indi müəyyən anlaşıl müəyyən ayələrdən sonra görəcəyik. Və amma müsəlmançın təvhid əhli üçün sevgi nədir? Sevgi iki növdür. Allah sevgisi bu ayrıdır. Bir də gəlir Allahdan qeyri. Buna deyirlər e, muhabbatul mushtaraqa. Müştərək sevgi. Müştərək sevgi. Yəni ata-ananı sevmək, övlad sevgisi, vəzifə, pul, ev, minik, cəim, səyahət Bütün bu sevgilər halaldır, icazəlidir. Hətta bəziləri vacibdir, bunun da öz mərtəbələri var. Mən daha bunun tam incəliyinə getmirəm, çünki bu bir sual-cavabdır. Allahdan qeyrisinə olan sevgilər iki qismdir. Vacib olanı var, mubah olanı var. Vacib olanı ata-anasını sevmək, Allahın rəsulunu daha doğrusu birinci Allahın rəsulunu sevmək ata ananı sevmək, Allahın dostlarını sevmək bunlar vacibdir. Bir də var mubahdır. Yəni icazəlidir. mümkündür, halaldır. O nədir? E, qadın sevgisi, qadındır bir kişi sevgisi, yəni həyat yoldaşını sevə bilər. E, övlad sevə bilər. var dövlət sevə bilər, minik məhəbbəti, ev məhəbbəti, geyim məhəbbəti. bunların hamısı mubahdır. İnsan vardır səyahət xoşuna gəlir. İnsan vardır yemək xoşuna gəlir. Bunların hamısı mubahdır. İcazəlidir, halaldır, yetər ki sərhəddi pozma. Sərhəddi pozmasın, heç bir qəbahəti yoxdur. Sərhəd nədir? Halal harama nəzarət etdir. Bir qadın sevirsənsə, o sənə halal olsun və sonra sevə bilərsən. Yemək sevirsənsə, halal yeməkdirsə, sərhəddində yeyirsənsə bəli o sevgi təbii sevgidir mümkündür. Deməli Allah sevgisi və müştərək sevgi. Müştərək sevgi Allahdan başqa hər hansı bir şeyi sevməyə deyillər. Allahın sevgisi zətn buna heç bir şübhə yoxdur. Bakara surəsi 165-ci ayədə də Allah subhanu təala burada açıq-açıq bildirmişdir ki وَمِنَ النَّاسِ مَن يَتَّخِذُ مِن دُونِ اللَّهِ أَنْدَادًا يُحِبُّونَهُمْ كَحُبِّ اللَّهِ وَالَّذِينَ آمَنُوا أَشَدُّ حُبًّا لِلَّهِ إِنْسَانْلARDAN ELƏSİ VARDIR Kİ ALLAHDAN QEYRİLƏRİNİ ALLAHA ORTAQ QOŞURLAR VƏ ONU ALLAHI SEVİRMİŞ Kİ Mİ SEVİR HALBU Kİ Müminler ise Allah'ı daha şiddetli sevirler. Demeli müşrikler Allah'tan diğer olan sevgileri müşriklerde adeta bu övlüya sevgisidir. Ya imam, ya imamın övladı, ya her hansı bir şehit, her hansı bir güzel bir insanı sevmekte o kadar sevir ki onu Allah'a tay tutur. Yəni Allah kimi sevir. Amma gör nə dedi Allah Subhanahu taala. Möminlər isə Allahı daha şiddətli sevir. İman gətirənlər isə Allahı daha şiddətli sevir. Yəni Allah kimi sevgi heç bir şeydə olmamaldır. Heç bir şeydə Allah sevgisinə bənzərlik olmamalıdır. Dəyərli müsəlmanlar, burada bir incə məqamı diqqətinizə çatdırmaq istəyirəm. Biz bu sevgini necə təyin edə bilərik ki? 1. Sevginin insan bədənində iki yeri vardır. Necə ki, iki sevgi var bir müsəlman üçün, Allah sevgisi və digər sevgilər hərəsinin öz yeri var. Allah sevgisinin yeri qəlbdir qəlb. Yəni ürək yox ha, qan pompalayan orqan yox. Qəlb. O özü elə ürək nahiyəsində, sinə tərəfdə bir yerdə yerləşən balaca kiçik bir mənəvi orqandır. Biz bilmirik o haradadır. E, nədir, amma Allahın Resulu Əli ilə onun sinəsini göstərib deyib, o buradadır. Amma ürək deyil. Çünki ərəb dilində ürək fuad deməkdir qəlbi isə qalıb deməkdir. Yəni bu ayrı orqanlardır. Deməli Allahın sevgisi qəlbdə olur. Allahdan başqa bütün sevgilər başdadır. Başda beyində. İnsan xatırlayır, sevir. Ya sevdiyi övladını, ya ata-anasını, ya vətəninə ya vəzifəsini, ya geyiminə və ya hoxud da ki miniyini, hər nədirsə beyin xatırlayır. Necə ki beyində e, mərkəzi nöqtə sual veriləndə hərəkətə keçir. E, o hərəkətə keçib həmin e, nöqtəni, yəni ə e, tutaq ki dostlar xatirəsini və yaxud da ki elm xatirəsini hər hansı bir xatirədirsə həmin nöqtəni tutub onun içində araşdırır və sevdiklərini ortaya qoyur, yaxına gətirir. Bu proses beyində gedir. Deməli 1 biz bu sevgilərin yerini ayıracağıq. Allahı qəlbimizdə saxlayacağıq. Digər sevgilərin hamısını beynimizdə yerləşdirəcəyik. Necə ki Ali ibn Abi Talib Allah ondan razı olsun nə gözəl bir cavab vermişdir. Tabeinlərin ondan soruşduğu Siz Allahı biz Allahı necə sevək? Siz hansı usullarla bunu əldə etdiniz? sualına bir dəfəsində belə cavab vermişdir. Ali ibn Abi Talib deyir. Allah sevgisini yaratmaq üçün mən oturdum qəlbimin qapısında. Qalbıma Allahdan başqa heç bir məhəbbəti buraxmadım. Hətta girmək istədilər, buraxmadım. Və biz Allahı bu şəkildə sevdik. Deməli, qəlbə Allahdan başqa heç bir məhəbbət girməməlidir. Məhəbbət yarandısa, onu başda saxlayacağıq, buraxmayacağıq qəlbə. Çünki o ora Allahındır. Çünki qəlb sevginin nüvəsidir. Sevgi qəlbdən yaranır. Deməli səndəki bütün sevgilər qəlbdən yaranır, onu beyinə yerləşdirirsən. Qəlbdə yaranan sevgi nədir? Yalnız Allahın razı olduğu sevgilərdir. Ata ananı sevirsənsə, Allah səndən razıdır. Allah buna izin verir. O zaman onu beyinə yerləşdirirsən. Ata ana müşrik kâfirdir. Allah'a qarşı çıxırsa o zaman sevməyəcəksən. Deyəcəksən, qəlbimin sahibi onu sevmir. Beynəvə yerləşdirməyəcəksən. Yalnız ata ana bölümində qalacaq. Sevgi bölümünə girməyəcək. Hətta başında da. Vəzifə də belə, minic də belə, pul da belə. İnsan pulu varı dövləti sevə bilər, halaldır. Amma baxacaqsan, əgər Rəbbinin razı olmadığı yolla gəlirsə, qəlbinin sahibinin razı olmadığı yolla gəlirsə, həmin onu oradan beynivə belə yerləşdirməyəcəksən ki, sevginin nüvəsi, atomu olan Allah bundan razı deyil. Amma Allahın yanına heç biri girməyəcək, dəyərli müsəlmanlar. Heç biri girməyəcək. Bax biz də Zaman zaman bu məsələdə bəzi sevgiləri qəlbimizə salırıq bizdən aslı olmadan. Ola bilər birində bu, eee bir oğlandır qız uşağına, qıza olan sevgisi bu şəkildə olsun. Və ya ota ki bir qızdır, bir oğlanı sevdi, onun sevgisi ola bilər ki, o qədər həddini aşsın ki, gəlib Allahın olduğu yerə girsin qəlbə. Bax bunu Hökmən həmən mübarizəyə başlayıb onu oradan çıxardacaqsan ki, özün özübə inandıracaqsan ki, bu orada ola bilməz Allahın yanındadır. Bunun bəzi boylu hissləri vardır. Məsələn, Allah belə bir varlıqdır ki, insan onu xatırlayanda gözləri yaşarır. İnsan Allahsız qala bilmir. Bir mömin namaz vaxtı girdikdə onun özündən aslı olmadan onda refleks yaranır. Qala bilmir, namazdır. Nəsə etməliyəm, namaza getməliyəm. Bax, bu sevgi əlamətləridir və digər əlamətlər sayılacaq. Məsələn, möminləri sevmək. Möminləri sevmək. Allahın düşmənlərini nifrət etmək. Bax, bunlar Allah sevgisinin nümunələridir. İnsan əgər bunu digərində yaradırsa, digərində bu yaranırsa, məsələn, onu xatırlayanda qalbi coşur daşır. Onu xatırlayanda namazı belə unudur. Məsələn, sevdiyi bir şey, hər nədirsə, onu hər kəs özündə təhlükəli nə varsa, onda sevgi təhlükəsi hansındadırsa, onu xatırlasın. Görsün ki, mən onu xatırlayanda, o sevdiyim bir şeyi xatırlayanda Olurmu ki, bəzən namazı belə unuduram. Və ya hətta ki Ramazandır, oruç tutmalıyam. Mən ona xatir, o biri sevdiyimə xatir orucu pozuramsa, bilginən ki o artıq Allahın olduğu qalbə girib. Necəki müşriklərdə belədir. Müşriklərə deyirsən, Allahdan qeyrisinə dua etmək olmaz. Bu şirk deyil, bu Qurani Kərimdəki onlarla ayə. O deyir, mən Hüseyni sevirəm. Hüseyn Allahın dostudur, Hüseyn şəhiddir, Əhləbeytdəndir. Bax, belə-belə sözləri deyir, halbuki o sözləri düzdür. Hüseyni sevmək hətta vacibdir. Hüseyn şəhiddir. Hüseyn Əhləbeytdəndir, bəli. Burası elədir. Bəs dua etmək olmaz axı? O deyil. Biz belə etmişik, belə buna davam edəcük. Mən bunu tərk edə bilmərəm. Çünki Hüseyn onun qəlbinə artıq sah sahib olub. Yəni Allahın olduğu yerə şərik çıxıb. Orada Allah da var, çünki müşrik Allahı da sevir. Orada Allahdan qeyrisi də var. O kim olursa olsun, o onun순 hər kəs ola bilər. Müslümansansə, onların haqqı yoxdur, dəyərlı müsəlman. Nə Allahın rəsulunun, nə onun əhləbeytinin, nə şəhidlərin, nə övlüyaların haqqları yoxdur. Bizim qəlbimizin sahibi olsun. Bizim qəlbimiz Allahındır. Yalnız Allahdır möminin yadına düşəndə gözlərini yaşardan. Yalnız Allahdır onun adı çəkiləndə onun qəlbi titrəyir. Onun qəlbi coşur. Onun bədənində əsmə baş verir. O Allah sevgisinin əlamətidir. Çünki bu qəlbində yaranmışdır. Biz bəzən sevgilərdən e, nağıllar, rəvayətlər, hadisələr eşidirik, şeirlər eşidirik. O şeirlərdə göstərilən əlamətlər ki var. Məsələn, üçün, misal olaraq Leyli Məcnun'dan misal çəkir. Məcnunun hansı halını göstərirsə, onun müşrik olduğunu göstərir. Ancaq Məhəmməd Füzuli onu bir qəhrəman yerinə qoymuşdur. Amma unutmuşdurlar ki, mənim yaratdığım bu obraz bir müşrik obrazıdır. Kəbəyə gedir, Leylini görür. Kəbəni görmür, Leylini görür. Mən əsəri deyirəm. Yəni o bu şəxsin həqiqətən də belə olduğunu demirəm. Allah bilir onu. Hara baxır, onu görür. Onu namaza gətirirlər, əsərdə belə yazılıb. Namaz qılanda hər yerdə Leylini görür. Bax, bu sevgi ibrətli sevgi deyil, dəyərli müsəlmanlar. Amma bizim insanlarımızı hətta ədəbiyyatda belə müşrik şairlərin şeirləri ilə bizi yanlış sevgiyə yönləndirdilər. Yanlış sevgiyə. O sevgi Allah'dır. İnsan hara vaxtı Allahı görür. Hara baxdı Allahı görər. İnsan hara baxdı digər sevdiklərini görməz. Çünki sənin o sevdiyim dediklərin səni tərk edəcək. Sənin o sevdiyim dediklərin sən cəhnnəmə gedəndə səni hətta o sevdiyivi cənnətə göndərsələr belə o səni gözləməyəcək. Heç kəs, heç kəs sənə sahib çıxa bilməyəcək Allahdan başqa. Onu mu sevirdin? Alemlerin Rabbi Allah şahiddir. Kim Allah'tan başka hansı sevgidə Allah'a ortaq qoşdusa o felaket dərəcəsində peşman olacaq. Hətta o sevdiyini təkfir edəcək. Bu Qurani-Kərimdə ayədir. O sevdiyini təkfir edəcək. Mən sənə görə Allah elə düşmən oldum dedi. Heyf olsun mənim o işirdiyim zamana mən necə oldu səni tapdım çaş ki sənin kimi dostum olmayardı bax belə belə sözlərlə insan o sevdiyini təkfir edəcək alçaldacaq nifrət etdiyini bildirəcək amma bu ona fayda verməyəcək bəli qalb Allahındır Allah qəlbə yerləşdirilir Allahdan qeyri sevgilərsə başda qalır Bunun başda qalmasının üstün tərəfi nədir? Niyə Allah Subhanahu taala digər sevgiləri başda olmasını bizdən tələb edir? Çünki o qəlbdə olanda kontrol edə bilmirsən. Bax Allah sevgisi belə sevgedir, kontrol olunmur. İnsanın özündən aslı deyil. Allah sevgisi kontrol olunmur. Bu adam zəif, xəstə adamdır. Amma Allah sevgisi bunu cihada aparır. Əlini qılınc götürür, pəhlivanlarla döyüşür. Bu adam xəstədir. Məsələn, şəkərdir və digər məsəl maddə xora xəstəlikləri var. Həkim buna deyir: "Oruç tutsan öləcəksən, tutma." Bir də görürsən ki, bu adam oruç tutur, şəfa tapır. Bax, bu kontrolsuz sevgidir, Allah sevgisidir. Allah sevgisinin nə kontrol yoxdur. Heç lazım da deyil. Burax hara qədər gedir getsin. Sənə zərər verməyəcək. Yalnız səni cənnətə aparacaq. Allah sevgisi. Başını bədənindən ayırsalar belə Allah sevgisi ilə sən saadətə yetişəcəksən. Bədbəxtçiliyi deyil. Amma digər sevgilər nədir? Hansında aşırı getdin məhv olacaqsan. Və aşırı getməsi də mümkündür qəlbdə olanda. Amma sevgi başda olanda insan düşünür. Məsələn, var dövlət sevgisi halaldır. Amma bir də görürsən ki, ona güc gəlir. Vaxtıdır ibadətə getməlidir, amma yaxşı e, müştəriləri var. Ağılı ona deyir, etmə. Olmas namazdır. Kontrol et özünü. Allah elə düşmən olma. Çünki sevgi başdadırsa, ağıl onu idarə edir və səni yönləndirir və sən deyirsən, subhanallah. Az qala nəfsim mənə güc gəlmişdi tez o sevcini yerinə otuzdurursan Hansı sevgi isyan edəndə yerindən çıxıb qəlbə girmək istəyəndə tez onu yerinə otuzdurursan Çünki ağlım başındadır sözü budur Yəni ağlım sevgim başımdadır <coughs> Qoymanam ki <coughs> Rəbbimin olduğu yerə gələsən yerində otur Zaman-zaman xəbərimiz olmadan bir də görürsən ki həddini aşdı düştü qəlbimizə tez yenidən onu qaldırırıq ora ki get yerinə sən değilsən buranın sahibi sən məni tərk edəcəksən bu gün səni sevirəm bir gün nifrət edə bilərəm bəzən sevdiklərimiz bizə düşmən olur bəzən insanın sevdiyi onu onu məhv edir amma Allah elə deyil onu yerinə otuzdurursan qayıt yerinə sən mənim müvaffəqəti sevgimsən mənim əbədi sevgim Allahdır Bax də əvli müslümanlar. Biz bunu etdikcə məhəbbətdə şirkət düşməyəcəyik. Kontrolu itirsək məhəbbətdə şirkət düşəcəyik. Bax onu demək istəyirəm ki, bəzən biz zaman-zaman bəzi sevgilərdə Allah'a ortaq qoşuluruq. Ona görə də həmen özümüzü kontrol edək bu şəkildə ölməyək. Və yaxud da ki ə e, bu şəkildən xəbərimiz olmadan müşrik durumuna düşərik. Amma biz isə fikirləşərək ki, Allahdan qeyrisinə dua etmirəm, qurban kəsmirəm, Allahdan qeyrisinə gedib ziyarətgahlarda ona, e, ona ibadət etmirəm. Bunu düşünüb özümüzü müsəlman bilərək məhəbbətdə şirkdən xəbərimiz olmaz. Bax bu sahədə məhv ola bilərik. Və ona görə də, ona görə də bu məsələdə diqqətli olaq. Mahəbbətdə şirk dilən mövzunu çox elmimizi artıraq, digər dərslərdə sual-cavablarla və bu zaman əslə tövhid əhli olaq ki, Allah Subhanahu Taala bizi onlardan etsin. Və alimu inda Allah Taala və axirü da'wana ani elhamdülillahi rəbbil aləmin vəs salamun alaykum və rəhmətullah və bərəkətuh.